Sabunçu rayonu Maşlağa qəsəbəsində yerləşən fərdi evlərin birindən oğurluq edilib. Bu barədə talanan evin sahibi qadın Sabunçu rayon polis idarəsinə məlumat verib. Şikayətçi evdə olmadığı müddətdə naməlum şəxslərin onun mənzilindən 4800 manat oğurladığını bildirib. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən paytaxt sakinləri Adil Həsənov, onun qohumu Həmid Ağa Rəhimov və Akif Hüseynov saxlanılıblar. Araşdırma zamanı məlum olub ki, dəstə üzvlərindən biri Həmid Ağa Rəhimov zərər çəkənin qonşusudur və oğurluq planı ilə bağlı təklif də elə ilk olaraq ondan gəlib. Zübəs mənim qonşumda qızıl da var, pul da var. Cibir, üç nəfər birinci plan qurdu, üçün geri götürək, sevdiyək, aparıq. Hələ oldu ki, hələ ucunu getdi, ev üyesi gəldi, çıxdı. Götürə bilmədik, ev üyesi gəldi. Bu üçün də, dedi ki, düşdüm mən tək özüm. Bu diyanın kalan suyu yanmış, göz yedim mən. Rəşid qan vurdum, sındırdım, çıxatdım, pəncərəni açdım, girdim içəri, götürdüm pulu, gedmişdim mənə hacı, pulu götürdüm, çıxdım. Xalalı ilə o birisi uşaq seyrəllə, hələ üçümüz hələ planı seyredik. Sonra getdirirdi xalalı. Mən də ki, özüm yolda gözləyirdim. Sonra telefonla seyredik də. Sonra gələndən sonra da ki, görüşdük, bölüşdük pulu. Daha bir dələduzluq cinayət.